Şəkildə belə bir yarım çevrə verilib. Çəkilib bu deməli düzbucaqlı trapesiyanın daxilinə. BO 12-dir, OS 16-dır. Soruşur ki, çevrənin radiusunu tap, yarım çevrənin radiusunu tap. Deməli, nə edirik biz burada? Görürük B nöqtəsindən çevrəyə 2 dənə toxunan çəkilib və B nöqtəsi ilə çevrənin mərkəzi birləşdirilib. Xatırlasaq, deməli bir nöqtədən çevrəyə 2 toxunan çəkildikdə bu toxunanlar bir-birinə bərabər olurdu. Və bu toxunanların kəsişmə nöqtəsi ilə çevrəni birləşdirən parça bu bucağın tən böləni olurdu. Yəni, bura alfa-alfa yaza bilərik. Eyni ilə bu BA, BY toxunanlardır deyə bura bir alfa, burada bir alfa yazmaq olar. Eyni ilə C-dən də, C nöqtəsindən CY və CD tən bölənləri çəkilib. Daha doğrusu toxunanları çəkilib. Deməli, onda CO tən bölən olur. Burada beta, beta yazmaq olar. İndi bu düzbucaqlı trapesiyadır. Trapesiyanın bir tərəfə bitişik bucaqlarının cəmi, yəni 2 alfa, üstə gəl 2 beta 180 dərəcəyə bərabərdir. O zaman alınır ki, deməli, alfa üstə gəl beta bərabərdir 90 dərəcə. İndi qaydaq bu 3 bucağa, BOS 3 bucağında gördük ki, 2 dənə bucağın cəmi 90-dır. Demək, bu düzbucaqlı 3 bucaqdır. Bizdən də deməli, nəyi soruşurdu? Çevrənin radiusunu. Gəlin, bu Y və O nöqtəsini birləşdirək. Bu bizim əslində 3 bucağımızın hündürlüyüdür. Çünki radius toxunana, toxunma nöqtəsində perpendikulyardır. Bu X-i tapaq. Onun üçün Pifaqordan istifadə eləyək. 12, 16. Pifaqora görə bu BS məsafəsi 20 olur. 12-nin kvadratı 144. 256, topladıqda 400 edir, oldu 20. İndi BSO 3 bucağının X hündürlüyü əslində bizim çevrəmizin radiusudur. X-i tapmaq üçün 12-ni vuraq 16-ya, bölək 20-yə. Bunu da ixtisar etsək, 2 yerə bölək 10, bunu da 2 yerə bölək 8, 8-i 12-yə vuraq 96, 96 böl 10 edir 9,6.